20 minə 3 mərtəbəli villa satıram. Güləcəksiniz. Birinci mənə də gülməyə tutmuşdu. Salam əziz Teleqrup izləyiciləri. Həqiqətən də 20 minə yox, bəlkə də bura sizə havayı düşəcək. Demək, Mərdəkanda Zeynalabdin Tağıyev küçəsində burada torpaqların qiymətini hamı bilir. Burada 35 min, 40 min, 45 min civarında torpaqlar oynayır. O da nə üçün? Əsas o Zeynalabdin Tağıyev küçəsinə yaxın olub, uzaq olmaq məsafəsinə görə dəyişir. Belə deyim də, bax, Köhnə Qoşaqala restoranından 4-cü əyid 12 sot torpaq çıxarmışıq sizin üçün satışa ki, əyid maşallah nə əyid? Oturulmuş səliqə səhmanlı bir dənə əyiddir. Əyid baxımsız əyiddir. Bəli. Çünki uzun müddətdir burada yaşayış yoxdur. Bax bunun əyidində olan baseynə bax. Hardasa 12 metrənin 5 metrə enində olan baseyn bu dəqiqə hazır vəziyyətdədir. Suyunu doldur, çim. Yox, xoşuma gəlməz indi dəyişərsən bunun kafelini, filanını, besmekanı, o şey alan adamın şəxsi fikridir. Əyətimizin özündə yaşıllıqlar doludur. Palma ağacından tutmuş, evkalipt ağacına necə, kibarsı necə. Yəni əyətimiz çox qəşəng və səliqəlidir. Bir balaca dizayn işləri lazımdır ki, buranı daha da müasir eləyəsən. Gəldi çıxdı bu 3 mərtəbəli evimizə. Yer hamısı parketdir. Üstüdəki bir dənə terapiyası var ki, terapiya ustaları bilir ki, terapiya xarab olan bir şey deyil. Yəni bunu səliqəli çıxardıb təzədən də bunu başqa evdə də istifadə eləmək olur. Yəni bu dəqiqə gedib bu boydan terapiya alsan, hardasa bir 30-40 min xərci var. Uzun sözün qısası, 12 sot torpaq satışdadır. Kimə maraqlıdırsa bax belə bir şey alıb, biraz əl gezdirib yaşayıb, istəyirsə, onun üçün əla fürsətdir. Çünki birdən bura əl gezdirilib, əyid bacanı düzəltsən, buranın qiyməti rahat-rahat 1 milyondan yuxarıdır. Bunu mən demirəm, bunu bazar deyir. Ünvan Treqrupdur, qaranın da burada nömrələri var. Yığın sizi götürək gələk bura.